Məni izləyən hər kəsə Allahın salamı olsun. Bu günləri mən sizlərlə marketlərdə 300-400 qramını 2 manata, 3 manata satılan tumlu çörəyin hazırlanmasını paylaşmaq istəyirəm. İnanın ki, bu çörəyi yedikdən sonra, yəni marketdən çörək almayacaqsınız. Bunu əminliklə sizə söyləyirəm, çünki çox ləzzətli, dadlı bir çörək ərsiyə gələcəkdir. Həm hazırlanması çox asandır, həm də dadı Mühtəşəmdir. Video keçməmişdən öncə videomu bəyənərsəniz, kanalıma dəstək olmaq üçün videonun aşağısındakı like düyməsini basmağı unutmayın. İndi isə keçək hazırlama qaydasına. Gördüyünüz qabın içərisində 1 kilo ələnmiş un var. Unu mümkün dairəsində 2-3 dəfə ələkdən keçirdin. Mən 2-3 dəfə, 3 dəfə, yəni çörək hazırlayanda hər zaman çox ələkdən keçirdirəm. Ki daha havalı və qabarıq olsun. Demək, ondan sonra unu ələkdən keçirdim, üzərinə instant maya əlavə edəcəm. Instant maya quru adi quru mayadan fərqli olur, o da quru olur, amma ə, susuz daha tez, yəni qabarıq şişən həm də tərkibi yəni instant mayadan daha tez mayalanır. Və bir paket instant mayanı unun üzərinə əlavə etdim. Üzərinə bir dolu xörək qaşığı duz və bir xörək qaşığı şəkər tozu əlavə edirəm və isti, ilk isiliyi çıxmış qaynar su əlavə eləyəcəm. Ümumilikdə 5 stəkan su əlavə elədim mən 1 kilo unam. Amma siz biraz yavaş-yavaş əlavə eləyin. Ola bilsin stəkandan məsələn 2-3 barmaq aşağı olsun. Yəni biraz artıq ya əskik ola bilər. Yəni o unun keyfətindən və növündən asılıdır və suyu yavaş-yavaş əlavə edərək ələ yapışan, kövrək, yumşaq bir xəmir yoğuracağam. Bir daha qeyd edirəm ki, instant mayanı bütün marketlərdən ala bilərsiniz. Həm yəni bütün marketlərdə satılır və alıb rahatlıqla da istifadə edə bilərsiniz. Və xəmir gördüz ki, çox əlinizə yapışır. Onda əlinizi biraz suya batırım və ondan sonra təzədəndən yoğurum və ən sonunda da xəmiri yaxşı-yaxşı yoğurmaq lazımdır. Ümumiyyətlə tərkibində maya olan bütün xəmirləri yax yaxşı olar ki 5-6 dəqiqə yoğurasınız. Ən sonunda da əlimi duru yağa batırıb xəmiri bir yerə top alıram, üzərini salafan küləkla bağlayıram və 1 saatlıq kənarda mayalanmağa qoyuram ki xəmir yaxşı özünə gəlsin. Bir az hündür qabda qoyun ki, mayalanmağa. Çünki xəmir çox qalxacaq. Instant maya çox şişirdir xəmiri. Mənim xəmirim çox qalxmışdı, elə bir tökülmüşdü bütün süfrənin üzərinə. Yığdım təsədən qab qabın içərisinə. Ümumilikdə saat yarım elə bir ki, qaldı kənarda və xəmirim artıq hazırdır çörəyi hazırlamaq üçün. Bunun üçün xəmiri hazırlayacam, soba listinin içərisinə yerləşdirirəm. Soba listimin diametri 32-dir və əlimi yenidən duru yağa batırıb xəmiri bütün qab boyu boyunca yayıram. Bu şüşə qablar xəmirin e, çörəyin, yəni xəmirin dibini yapışdırmır, deyə mən dibini yağlamadım. Başqa soba listində hazırlasanız mütləq dibini yağlayın, duru yağla. Ondan sonra xəmiri əlavə eləyin və xəmiri listin üzərinə yaydıqdan sonra üzərini yenidən salofan küləklə bağlayıb kən Elə stolun üzərində də bir 15 dəqiqə şişməsini gözləyirəm. Və 15 dəqiqə xəmir şişənə qədər sobanın alt üst 200 dərəcədə yandırıram və qızdırıram ki, xəmir yəni hazır olanda artıq sobaya yerləşəndə soba isti olsun. Və 15 dəqiqədən sonra xəmirin üzərini açıram və su ilə xəmirin bütün üzərini su ilə suyu elə bir gəzdirirəm xəmirin üzərinə ki bişdikdə zaman daha parlutlu olsun və üzəri yaxşı qızarsın. Kimisə yumurta çəkə, çəkir, yumurtanın iyi gəlir deyə mən yumurtanı çox, yəni zaman eləmirəm. Kimisi çay xətası edir. Mən özüm çay xətası ilə çox edirəm. Yəni yumurta yoxdusa, yumurtanın əvəzinə çayın dəminə əlimi batırıb çörəyin üzərinə çəkəndə də çox gözəl rəngi olur. Amma bu səfər su ilə hazırlamaq istədim. Hə, gördünüz kimi üzərini üzerinə daha dorsusu çəkdikdən sonra belə yer qoyacağam çörəyin üzərinə əlimlə və ara kəsmələrin içərisinə isə tum əlavə eləyəcəm qovrulmamış semçikdə belədir. Tumu qozla dəvəz edə bilərsiz. Tumu fındıq qırıntısı ilə də əvəz edə bilərsiniz. Tumu püstə ilə də əvəz edə bilərsiniz. Bu sizin damaq dadınızdan aslı olan bir, yəni ləzzətdir. Mən qovrulmamış tum əlavə elədim, çünki tumlu çörəyi çox sevirəm. 400-300 qramı isə marketdən çox bahalı qiymətə satılır. Yəni firmalarından əsl olaraq ona görə test-test evdə hazırlayıram. Ə, sizlər üçün də çəkib göstərmək istədim ki, ə, bəlkə də hazırlamaq istəyənləriniz olar. Çox ləzzətli çörəkdir. Həm də bərəkətlidir. Bax Bə, mən məsələn bu 1 kilo unundan hazırladığım çörəyi ə, belə deyim də 2 gün rahat şəkildə yeyə bilərik. Çox da doyumludur. Bilirsiz ki, evdə bişən çörəklər çox doyumlu olur. Və üzərinə də tum əlavə etdikdən sonra göndərirəm sobaya və 200 dərəcədə 40 dəqiqədə mənim sobamda bişdi. Gördüyünüz kimi çox gözəl şəkildə bişib və bişdikdən sonra çörəyin üzərinin daha yumuşaq və parlaklı olması üçün mütləq və mütləq üzərinə duru yağ çəkmək lazımdır. Çox az, gördüyünüz kimi, çox az duru yağ çəkirəm ki, üzəri daha yumuşaq olsun və parlaklı olsun. Duru yağı da çəkdikdən sonra qoyuram çörək tam soyusun. Çörək tam soyuduqdan sonra ə listdən çıxardacam və kəsib içərisinin də yumşaqlığını da sizə göstərəcəm. Bir şey də qeyd etdim ki, mən bir çörək hazırladım. Siz istəsəz adi iltimat peçlərinin o soba listlərinin içində 2 dənə də hazırlaya bilərsiniz. Yumşaqlığını görürsüz, necə gözəl şəkildə, yəni yumuşaq bir çörəkdir nə qədər istəyisiz əlinizlə yəni əzin, yenə də qayıdıb bişdik halına gəlir, çıxır. O da deməkdir ki, çörək çox gözəl şəkildə hazır olub və çox gözəl mayalanıbdır. İndi mən içinə baxın, için necə gözəl yəni bişibdir. Ləzzətli çörəkdir. Əslində pis çörək yoxdur, qurban olum çörəyin bərəkətinə. Sadəcə olaraq evdə hazırlasanız, həm cibinizə Ə, yəni uyğun olacaq, həm də ə, damaq dadınıza uyğun olacaq, ləzzətli olacaq. Hazırlayın, sizləuşucanlıqla yiyin. Ən əsası göz haqqınızı halal eləyin. Allah hər kəsin süfrəsini bol ruzi bərəkətli etsin. Heç kimin gözü, heç kimin qazandığı qalmasın inşallah. Kanalımı bəyənirsinizsə, abunə olmağı unutmayın, like etməyi unutmayın. Allah heç kəsin evini, ocağını çörəksiz eləməsin. Çörək ətri qoy bütün evlərdən gəlsin çörək ətrini. Yəni min cür nemət də olsun. Çörək ətri gəlməyən ev heç vaxt ruzi bərəkətli ola bilməz. Bu qədər. Şəhərlərinizi gözləyirəm. Sağ olun, salamatla qalın.